maliyyə nəzarətinin gücləndirilməsi ilə bağlı tapşırıqlarını verdi. Prezident İlham Əliyev bu kimi məsələlərə ictimai nəzarət mexanizmlərinin işə salınmasının əhəmiyyətinə toxundu. Bundan əlavə, dövlət başçısı biznes mühitinin yaxşılaşdırılması, nağdsız ödəmələrin artırılması, fiskal təşviq mexanizmlərinin genişləndirilməsi, sahibkarlara güzəşli kreditlərin verilməsinin davam etdirilməsi, bank sektorunda islahatların aparılması, özəl bankların ölkə iqtisadiyyatının inkişafında daha fəal iştirak etməsi ilə bağlı fikirlərini çatdırdı. Prezident İlham Əliyev manatın məzənnəsinə danışarkən qeyd etdi ki, son vaxtlarda müşahidə olunan qiymət artımı yerli məhsullara şamil edilməməlidir. İstehlak qiymətlərinə çox ciddi nəzarət etmək lazımdır. Manatın məzənnəsinin dəyişməsi ilə bağlı süni şəkildə bəzi işbazlar qiymətləri qaldırmaq istəyirlər. Əlbəttə ki, müəyyən dərəcədə biz ərzaq məhsulları ilə bağlı idxaldan asılıyıq, hələ ki tam 100% özümüzü təmin edə bilməmişik. Ancaq o məhsullar ki, Azərbaycanda istehsal olunur, orada qiymət artımı ümumiyyətcə mümkün deyil, olmamalıdır. Və ümumiyyətcə, mən bilirəm, məlumat da gəlir ki, bax, bu məzənnə məsələsindən istifadə etmək istəyən natəmiz insanlar, işbazlar suyu istifadə etmək istəyirlər. Buna son qoyulmalıdır, süni baxalaşmaya son qoyulmalıdır və burada çox ciddi cəza tədbirləri görülməlidir. Və sadəcə olaraq cərimələrlə biz kifayətlənməməliyik. Prokurorluq orqanları çox ciddi məşğul olsun və bu vəziyyətdən öz şəxsi marallarını təmin etmək üçün istifadə etmək istəyənlərə qarşı çox ciddi cəza tədbirləri görülməlidir. Mətbuatda da bu işıqlandırılmalıdır ki, buna son qoyulsun.